penis ölçüsünün şöyle kadını hamile koymakta bir rolu var mı? En çok sual, en çok suallardan da biridir. Niye göre? Ben bir tane kısaca bir giriş vereyim. Adeten insanlar hesap edirlər ki, kişiliğin rəmzi və yaxud da kişiliğin ispatı, uşaq əmələ gətirmə şansının deyək ki, kanıtı, sübutu penisin ölçüsündədir. Hətta mən sizə qəribə bir faktlarda deyim ki, bu yaxınlarda Azərbaycanda Qobustanda mı yoxsa Qala qəsəbəsində mi arxeoloji qazıntılara aparılıb? Orada heykəlciklərə rast gəliblər, çox üzr istəyirəm, iri penisi olan kişi figurları. Həmin figurlar da deməli qədim Babilistanda, Yunanistanda çox olub. Yəni Misirin özündə belə figurlar, Babilistanda daha çox olub, İranda çox olub bu cür iri penisli kişilərin kişi figurları. Bu hesab olunub ki, iri penisli kişi kişiliyin müzəssiməsidir, kişiliyin obrazıdır. Bu sizcə bu düzgün yanaşmadı mı yoxsa yox? Yəni kişinin penisinin uzun olmasının onun uşaq əmələ gətirməsində rolu nə dərəcədə həll edicidir? Qadını hamilə qoymaqda onun rolu nə dərəcədə həll edicidir? Ümumiyyətlə penisin ölçüsü, əsasən uzunluğu, qalınlığı müəyyən mənada önəm daşıyır. Əsas məsələ penisin uzunluğu deyil, əsas məsələ onun işlək olması. Onun yəni ereksiya halına gəlməsidir. Uzunluğu çox olub, ereksiya olmaması bu heç bir işə yaramır. Amma təbii ki, uzunluq müəyyən qədər önəm daşıyır. Əgər insan normal əlaqədə ola bilirsə, o 12 sant penislə də, 13-15 sant penislə də əlaqədə olursa, onun qadını dövləndirməsində heç bir əhəmiyyəti yoxdur. Önəmli olan orqazm zamanı spermanın içəri boşalmasıdır. Amma qısa penislər əlaqəyə girməyə mani olursa, əsasən də çəkili insanlarda, bu təbii ki, bir diskomfort yaradır və hamiləlik qabiliyyətini kifayət qədər aşağı salır. Amma qaldı ki, penisin ölçüsünün kişilik cəhətdən ölçülmə, bu biraz da məcazi olaraq, məcazi demək də bir qürrə olaraq deyək ki, penisin ölçüsü əslində müəyyən qədər rolu var. Nə mənada rolu var? Müəyyən bu kişidə bəlkə də uzun olduqda özgüvən hissi yaradır. Qadında isə bəlkə də daha çox performans baxımından düşünülə bilər ki, yəni qadının orqazmlarının rolu var. Müəyyən qədər. Təbii ki, baxır burada hansı ölçüdən gedir. Ümumiyyətlə, normal penis ölçüsü 11 sant-ın üzərində olmalıdır. Əgər 11 sant üzərindədirsə, bu normal bir penis sayılır. Amma bunun 13 və ya 15 olması ciddi bir həyata əhəmiyyət kəsb etmir. Yəni, o böyük bir nəyisi dəyişmir. Amma təbii ki, mikro penislər ki, var 9 santdan kiçik penislər, bunlar artıq bir xəstəlikdir. Bu həm insanın özgüvən hissini azaldır, eyni zamanda ereksiyası, eyni zamanda əlaqəyə girməsini ciddi şəkildə maneətör edir. Bu artıq bir xəstəlikdir. Amma yox, mütləq ki, mənim penisim, bizim daha çox gördüyümüz nədir? Normal penisi var, insan deyir ki, bundan da 2 sant artıq olsun, bu sadəcə bir istəkdir. Və o istəyi insanın həyatında heç nə dəyişmir. Mən onu çox vaxtı psixoloji bir boşluq kimi düşünürəm. 15 sant penis olan insan deyir ki, 16-17 olsun, nə dəyişəcək sənin həyatında bundan? Zaten bu normaldır da, bu dəyişməyəcək. Və çox vaxtı o şikayətlə, ümumiyyətlə, danışan, müraciət edilən insanlara anamnesi toplayanda görürsən ki, onların çoxsunun cinsi həyatı normal deyil. Yəni, uzun penis istəyənlərin, ən azı təcrübədə gördüyüm qədər, əksəriyyətinin düzənli bir cinsi münasibəti yoxdur. Sadəcə istəkləri var.